İstəyirdim ki, cəlliyə köhlüyəm. Əmə sim getdi baş pərdədə, yurdoba köhləndi. Yurdoba da yurt yerlərdi, dağları tərənnüm eləyir. Elə ona görə də mən yurdoba havası çaldım. Özünü sazında tapan Zahid Aslanoğlu da bu elin övladıdır. Lakin onu başqalarından fərqləndirən sehirli barmaqlarının saz pərdələrində yaratdığı möcüzədir. Elə möcüzə ki, böyük bir eli mənən saflaşdıra arxasınca apara bilir və bu sehrin gələcəyə çatması üçün yol açır. Çalışaq ki, bizdən sonra gələnlər də bu sazı hamıya çatdırsın. Bu sözü hamıya çatdırsın, adət ənələrimizi elə oba çatdırsın. Keçmişimizdə nəyimiz varsa, onu elə oba qaytarmalıyıq. Hər mahalın özünün bir gözəlliyi var, çalğı aləti var. Hamısı Azərbaycanın musiqi alətidir. Ona kim nə deyə bilər? Yəni, kimin xoşuna hansını gəlirsə, məclislər keçir. Kimin xoşuna, kim istəyir, muğam oxuyan gətirir. Kim istəyir, qara zurna gətirir. Kim istəyir, aşıq balaban gətirir. Buna heç kim deyə bilməz. Yəni, hər bir adamın özünün zövqündən asılıdır. Hamısı Azərbaycanın çalğı alətləridir. Azərbaycana məxsusdur və Azərbaycanın bax bu çalğı alətləri demək olar ki, yavaş-yavaş getmişdir. İndi yavaş-yavaş hər şey öz qaydasındadır. Azərbaycanın muğamı da, sazı da, balabanı da hamısı öz yerindən davam eləyir. Dağların qoynunda dolmuşam yaşa, beşdə laylamı çalıb o yerlər. Özümdən xəbərsiz uşaqlığımla, könlümü əlimdən alıb o yerlər. Mana müqəddəsdir Quran can kimi, ürəyim titrəyir əl vuran kimi, quş öz balasını uçuran kimi, məni də arana salıb o yerlər. Həsrət baxma yollara, könlüm istəyirsə sən axtar, ara. Gəl Polad oğlunla çıxaq dağlara, elə gördüyük tək qalıb o yerlər. Bu qoca dağların boynu sərindir. Burada 100 yaşada yaş demək olmaz. Əli dolu gələn 50 ilə də insafla baxanda boş demək olmaz. Yaxşını, yamanı insan seçəndə, yığıb becərəndə, əkib biçəndə, elin güzaranı yaxşı keçəndə, qış ağır gəlsə də qış demək olmaz. Əvvəl oylağımdır, bu dağ, bu dərə, gəçsəm yorulmaram onu minkərə. Öz doğma elini sevməyənlərə xətri eldə olar, xoş demək olmaz. Nəsli yaşadan, eli yaşadan, Azərbaycanın bütün uğurunu yaşadan saz Koroğlu deməkdir. Saz ana laylasıdır. Ona görə ki, bax, bizim beşiyimizin başında həmişə ana layla çalıb, saz zümzümə çalıb. Sazı heç vaxt unutmaq olmaz. Yəni, hər bir insan o sazın qədrini bilməlidir və gələcək nəsil o saza hörmətlə yanaşmalıdır və sazı da tacı kimi bilməlidir.
Ustadın sazla yaratdığı ülfətdən, hörmətdən yaranan vəhdət, gecənin qaranlığına laylay çalır. İndi ustad özünün qurduğu dünyada yaşayır. Saz öz ürəyini ona, o da ürəyini saza açır. Gecənin qulaq batıran sükutunu yalnız onun sazının səsi pozur. İşıqları çoxdan söndürülmüş kənd evlərinin yalnız birindən nur süzülür. Uzaqdan baxanda, ustadın evi səmada parlayan tək ulduz kimi görünür. Bu gecə bir daşam salqaya kimi, itirsə bu torpaq, itirər məni. Göm-göy ormanlarda vətən daşı tək, bitirsə bu torpaq, bitirər məni. Torpaqda rastlaşdım qan yaddaşıma, Vüsal dəliliyi gəldi başıma, o söyüd bacıma, daş qardaşıma, yetirsə bu torpaq, yetirər məni. Ulu ozanlardan gəlib bugünümüzə çatan sənəti, ata-baba əmanəti kimi gələcək nəslə çatdırmaq da el sənətkarının məsuliyyətidir. Musiqi səsi bu ellərin ruhuna vurdu. Saz savaları nəsillər böyüdü, nəsillər tərbiyə edildi. Əlbəttə, bu ənənəni qorumaq, bu sənətin gələcəyə çatdırılması üçün yollar açmaq, böyük bir elin varlığını yaşatmaq deməkdir. Zahid Aslanoğlu, ustad kimi ən yaxın sirdaşı olan qədim sənətin sirlərini gələcək nəslə çatdırmaq üçün də zəhmətini əsirgəmir. Darüşkəldə Orta Məktəbində mən özüm müəllim işləyirəm. Musiqi dərsləri aparıram. Mənim şagirdlərim çoxdur. Mən həmişə çalışıram ki, məndən sonra gələn şagirdlərimiz qoyub bu sazı öyrənsinlər. Mən məktəbdə də uşaqların hamısını öyrədirəm və çalışıram ki, gələcək üçün onlar yetkin şagirdlər olsunlar. Yəni, sazı duysunlar, hara geçsələr, sazı çalmağı, oxumağı bacarsınlar. Öz milli musiqimizə yanaşmaq üçün mən şagirdləri öyrədirəm ki, sazın qədrini bilmək lazımdır. Sazı duymaq lazımdır. Hara gedəndə bu sazımız haqqında, sözümüz haqqında danışa bilsinlər, deyə bilsinlər, oxuya bilsinlər, çala bilsinlər. Zəhmətinin barını görən ustad, sazını qəlbindən keçən qürur hissinə köklüyür. Şəirdlərindən, davamçılarından ürəkləri riqqətə gətirən bir el havası ərmağanı istəyir.
körkötün, tapmazsan meşənin körkötün. Təbiət qaytarır bitirdin, təbiət qaytarır bitirdin. İndi Gədəbəyin yaxşı vaxtın, indi Gədəbəyin yaxşı vaxtın, indi Gədəbəyin yaxşı vaxtın. Səlalə qayada qartal göydət, səlalə qayada qartal göydət. Könül təlatümdə ömür küydət, könül təlatümdə ömür küydət. İlyasın burnunun ucu göynət, İlyasın burnunun ucu göynət. İndi Gədəbəyin yaxşı vaxtın, indi Gədəbəyin Gədəbəy Azərbaycanın kiçik bir güşəsidir. Kiçik bir güşəsidir, şairin özü də deyil. Azərbaycan özü balaca respublika deyil, əmək ürəyi genişdir. Yəni, İlyas Tapdıq deyil, soruşdun, hardanam Şirin Xaloğlu? Ömrümün binası Gədəbəydədir. Anamın boynuma dolanan qolu, yuxumun laylası Gədəbəydədir. Hər kəs bu yerlərdən olub da halı, dilinə dəyibsə bir qaşıq balı, söyləyər dolansa bütün mahalı dərslərin davası Gədəbəydədir. Daşlardan tökülən gül şəlalələr, çənənə ustalar yanar lalələr, ayaz gecələrdə düşən jalələr, otların sırğası Gədəbəydədir. Yumruq ayaların qızıl xınası, düz yurdun, çınığın, təmiz havası, aslanın yatağın şirin kahası, tərlanın yuvası Gədəbəydədir. Dəli Koroğluya çəkilən zillər, çeçələ barmaqda vurulan güllər, gözəllər eşqinə gözəlləmələr, sarı tel havası Gədəbəydədir.